Xaçmazlı təsərrüfatçılar şaftalı bağlarından məhsul yığımını davam etdirirlər. Hazırda bağlardan məhsulun 50%-dən çoxu yığılaraq satışa göndərilir. Bəs məhsuldarlıq və qiymətlər necə? Gözünü meyvə mövsümünə tikən fermerləri qane edirmi? Ətraflı bölgə müxbirimiz Cəfər Talibın Xaçmazdan hazırladığı reportajdan biləcəyik. Xaçmaz rayonunda şaftalı bağları ən çox Nərəcan kəndinin ərazisindədir. Burda 1 min hektara yaxın meyvə bağında şaftalının 50-dən çox növü böyədir. Nərəcandə yetişdirilən şaftalı nəinki Xaçmazda, eləcə də bütün Azərbaycanda tanınır. Ənənəvi sortlarımızdan fərqli olaraq, bu xarici sortların üstünlüyü odur ki, daha yüksək məhsuliyyətlihdir və ən əsas üstünlüyü isə onun daha yüksək EMTƏ dəyərinə, yəni ki, satış qiymətində malik olmasıdır. Fermerlərin sözlərinə görə məhsulun tez yetişən soqları artıq satılıb. Qiymət və məhsuldarlıq fermerləri qane edir. Məhsulun satış qiyməti 1-3 manat arasında dəyişir. Hazırda isə bağlarda xarici sort shaftalı yığılır ki, bu məhsul da satış üçün Rusiyaya göndərilir. Məhsulları bu il yaxşıdır. Həm sərfəli idi məhsul da yaxşıdır, həm də xəstəliyə davamlıdır. Aşağı qiyməti məsələn 1 manatdır, yuxarı qiyməti 3 manatdır, 5 manatdır. İxrac davam edir hazırda. Rusya bazarında, Aslan və Biz bazarı, bir də bakiyədə aparırlardı. Rayon ərazisində ümumilikdə 3 min hektara yaxın şaftalı bağı var ki, bunun da böyük hissəsi bar verəndi. Hər il bu bağlardan 20 min tonaya yaxın şaftalı toplanır. Qeyd edək ki, Xaçmazda şaftalı yığımı oktyabr ayına dək davam edəcək. Cəfər Tələb, Sadət Ayazqızı, Aytaç Babayeva, ATV xəbər.